Toy, nişan və digər şənliklərin keçirilməsi zamanı koronavirus infeksiyasına qarşı tələblərə nəzarəti təmin etmək məqsədilə Daxili İşlər Nazirliyinin, Qida Təhlükəsizliyi Agentliyinin və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin nümayəndələrindən ibarət monitorinq qrupları tərəfindən nəzarət tədbirləri davam etdirilir. Monitorinq qrupları tərəfindən ötən həftə ərzində tədbirlərin təşkil edildiyi 300-dən artıq məkanda müvafiq monitorinqlər həyata keçirilmişdir. Bildirmək istəyirik ki, bu zaman sıxlıq normalarına əməl edilməsi vacibdir şəxsi heyətin fərdi qoruyucu vasitələrdən, yəni işçi heyətinin fərdi qoruyucu vasitələrdən istifadə etməsi, mənim olmuş tələblərə riayət edilməsi məsələləri araşdırılmışdır. Bir daha müraciət edərək bildirmək istəyirik ki, tədbirlərin keçirilməsi zamanı müəyyən edilmiş sıxlıq normalarına əməl edilməli, tələblər və qaydalara riayət edilməlidir. İnzibati xətalar məzəlləsinə əsasən, karantin rejimi qaydalarının pozulmasına görə fiziki şəxslər 200 manatdan 400 manatadək və fərdi şəxslər 4000 manattan 5000 manatadək, hüquqi şəxslər isə 5000 manattan 11000 manatadək məbləğdə cərimə edirlər. Qeyd edək ki, monitorin qrupları Bakı şəhərində və respublikanın digər rayonlarında şənlik mərasimlərinin keçirildiyi obyektlərdə Nazirlər Kabinetinin müəyyən etdiyi şərtlərə əməl olunması vəziyyətini araşdırır və zəruri qaydaların pozulması hallarının qarşısını alır.